Rus koşullarının Kiev vilayetinden geri çekilmesinin en büyük sebebi resurslarının azalmasıdır. Bu sözleri Ahraza açıklamasında politolog Kabil Hüseyinli, Rus ordusunun Kiev vilayetinden geri çekilmesini şerh ederken bildirib. Sitat. Sülh danışıqlarında ilkin razılaşmaların olduğu haqda məlumatlar var. Ehtimala görə, Rusiya danışıqları nəticə verməsi üçün Kiyevə hücumunu dayandırıb. Ancaq hesab edirəm ki, əsl səbəb Rus ordusunun canlı qüvvə və hərbi texnika etkisinin böyük olması ilə bağlıdır. Çünki Rusiyanın imkanları geniş olsaydı, o heç vaxt Kiyevi tutmaqdan imtina etməyəcəkdi. Rusiya ordusu danışıqları bəhanə edərək, zəifliyini güzəş kimi təqdim etməyə çalışır. Politolog Elxan Şahinoğlunun fikrincə də Rusiya Kiyevi işğal edə bilməyəcəyini anladığı üçün geri çəkilir. Sitat. Rusiya B planını işə salır. Hansı əraziləri işğal ediblərsə, ordunu da ora cəmləyir. Kırıma quru yolu əldə ediblər. Üstəlik Donbas separatçı bölgəsinin ərazisini genişləndirmək üçün çalışırlar. İndi əsas döyüşlər bu ətrafda keçiriləcək. Sitatın sonu.